durchaus recht viele Satzprojekte hat gerade ein sekizaydı bu çöllərdə yəni. Hal-hazırda köməyim yoxdur, qalmışam çöllərdə. Öz-özü ailəmi itirmişəm, evim yanıb. Hal-hazırda istəyirəm kömək, dəstək istəyirəm, kömək istəyirəm. Hansı hər yerə müraciət etmişəm, dəstək olan yoxdur mənim. Evin nə vaxt yoxdur? Oktyabrın 12-si, 2022-ci ildə. Ev yanıb, müraciət etmişəm. O yüzden hər bir sən nəsən? Yox. Ülke şəxsindir. Bəli. İtiraç mədəliyə müraciət edəmişsin. Bəli. Əmək nazirəsə ötən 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 əlimdəki sənədlər evlə bağlı idi. Gedər işi bağlayırıq. Mən də narazılıq edirəm də. İstəmirəm iş bağlansın. Mən heç kim olmadığına görə öz hal-hazırda təkəm. Köməyim yox ki, bu işin üstünə düşəm. Mən sənəyəm.